İnsanları hidayet eden, beşeriyeti hidayet eden nedir? Beşeriyeti hidayet etmek için Kur'an'ı Allah'tan getiren kimdir? Hakikaten de bunlar büyük bir nimetlerdir ki biz bunların kadrini bilmeliyiz. İnne rabbahum bihim yevme izin lehabir. Euzubillahimineşşeytanirracim. Bismillahirrahmanirrahim. القارعة ما القارعة وما أدراك ما القارعة يوم يكون الناس كالفراش المبثوث وتكون الجبال كالعهن المنفوش فأما من ثقلت موازينه فهو في عيشة راضية وأما من خفت موازينه فأمه هاوية وما أدراك ما هي نار حامية الذين آمنوا وعملوا الصالحات وتواصوا بالحق وتواصوا بالصبر وما أدراك ما يوم الدين ثم ما أدراك ما يوم الدين يا
لنفسي شيئا والأمر يومئذ لله. كلا بل ران على قلوبهم ما كانوا يكسبون. كلا إنهم عن ربهم يومئذ لمحجوبون. İsten suallarını nurlandıran kardeşimiz Hafizi Kulli Kur'an, yani bütün Kur'an'ı ezber bilen bizim fəxrimiz Anar Ağamize kardeşimizdir. O bir neçə beynəlxalq yarışlarda iştirak edildi və gözəl yerlərə layiq olubdur. Bismillahirrahmanirrahim. Tasla naran hamiyə. Tasla naran hamiyə. Tusqa min aynin aniyə. ليس لهم طعام إلا من ضريع لا يسمن ولا يغني من جوع وجوه يومئذ ناعمة لسعيها راضية وما خلق الذكر والأنثى إن سعيكم لشتى O ürəklərdə ki, Qur'an yer tapıb, özünə həqiqi mənada yer tapıbdır və özündə olan bütün mənalarla bir yerdə, əlbəttə əhl-i beyt də olmaqla bir yerdə o qəlbə necə Allah əzab versin? Həzrət Rəsul-i Kiram başqa bir yerdə buyurur ki, evlərinizi Qur'an oxumaqla işıqlandırın. Əlbəttə, ola bilər ki, insan radioda açsın, Quran oxusun, televiziyada da Quran oxusun. Amma insanın öz evində Quran oxuması, bu gözəl bir adətdir, gözəl bir hadisədir, gözəl bir əməldir, yaxşı bir əməldir. Çünki Peyğəmbər buyurur ki, hər kəs istəyir evi nuranı olsun, işıqlı olsun, gərək evində Quran tilavət eləsin. İnşallah bu tövsiyələri unutmayaq və çalışaq ki, həyatımızda əməl edək. Növbəti qarini mən dəvət edirəm. Hüseynov Rafiq. Bismillahirrahmanirrahim. Allah'ı hakka ve huve
صدق الله.